Müxtəlif səbəblərdən zəhərlənmə hadisələri yaşanır. Spirtli içkilərdən zəhərlənmə daha təhlükəli hesab edilir və əksər vaxtlar spirtli içkidən zəhərlənənləri həyatda saxlamaq mümkün olmur. Niyə baş verir? İndi təhlükələrdən biri barədə danışacağıq. Saxta spirtli içkilərdən. Necə gəldi, necə oldu spirtli içki hazırlayıb satırlar? Kim içəcək, aqibəti necə olacaq? Bu, həmin saxtakarları qəti düşündürmür. Polis əməkdaşları növbəti dəfə gizli sexlərdə saxta spirtli içkilər hazırlayaraq satış şəbəkəsi quran şəxslərə qarşı əməliyyat keçirib, tərkibi sağlamlıq üçün zərərli olan saxta spirtli içkilər hazırlayan dəstə üzvləri saxlanılıb. Bilərəkdən insan sağlamlığı üçün təhlükəli olan saxta spirtli içkilər istehsal edən Mikayıl Abbasov və onun rəhbərliyi etdiyi dəstənin üzvləri Fərid Məmmədov, Fərid Haqverdiyev, Əhməd Mikayılov, Mehman Cəfərov və Nurlan Zamanov tutulublar. Müəyyən olunub ki, Mikayıl Abbasov Abşeron rayonu Masazır qəsəbəsində gizli sex yaradaraq adları çəkilən şəxslərlə birlikdə qustar üsulla spirtli içkilər hazırlayıb. Daha sonra Mikayıl Abbasov paytaxt və bölgələrdə Azər Əsgərov, Rüstəm Qədirli və Ramin Mirzaxanovun vasitəsilə hazırladığı spirtli içkilərin topdan və pərakəndə satışını təşkil edib. Tədbirlərin davamı olaraq Azər Əsgərov, Rüstəm Qədirli və Ramin Mirzaxanov da saxlanılıb. Masazırda kirayə yaşadığım evdə qustar üsulla spirtli içkilərin hazırlanmağı ilə məşğul olmuşam, polis əməkdaşları tərəfindən saxlanılmışam. Həmin içkilərin satışına baxırdım. Dəstə üzvlərinə məxsus sex, ambar və mağazalara baxış zamanı xeyli sayda müxtəlif əmtə nişanları altında qablaşdırılmış saxta spirtli içkilər, yerli və xarici əmtə nişan etiketləri, qapaqlar, qidada istifadəsi nəzərdə tutulmayan texniki spirt aşkarlanıb. Təyin edilən ekspertizalar zamanı spirtli içkilərin tərkibinin standartlara uyğun gəlmədiyi və insan sağlamlığı üçün ciddi təhlükə yaratdığı sübuta yetirilib. Aşkar olunan faktla bağlı zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Şəlalə Ağaşirinova, ATV Xəbər.